Bugünkü gün kimlərinsə mənim yerimdə olmaq istəməyinin sübutudur. Mən kimlərinsə yerində olmaq istəmirəm. Mən babuşu qaldırdım, alçatmadım. Ola bilər əsəbləşə bilərəm. Hamı dostu ilə danışanda elə olur ki, əsəbləşir, hirslənir, bir anlıq danışmaq istəmir. Bir anlıq qırılmaq istəyir, danışmaq istəmir. Bu kim deyə bilər ki, məndə olmayıb? Deyə bilərsən, məndə olmayıb. Hamıda olub elə bir hallar. İnsan bezir, əsəbləşir. Həyat problemləri, bütün problemlər insanın üstünə gəlir. İnsan nəydənsə, nəylərdənsə uzaqlaşmaq istəyir. Amma insan nankör olmasın gərək. İnsan gərək həyatda nankör olmasın. Sözümü diqqətlə qulağınızda sırğa edin. Milyonlarla da kütlə olsa, mən dostum.